Son günlerde adını tez tez eşittiğimiz kriminal alemde Alik Astaralı adıyla tanınan Alik kimdir? Alik, çox uşaq yaşlarından sayısız hesabsız bölmələr, idarələr, idarələrə bağlı müvəqqəti saxlama yerlərinin daimi sakin olub. Demək olar ki, oğlu uşaqlığını, gəncliyini oğlu aləminə həsr edib. Yazılmayan qanunları yazılmış qanunlardan daha ali, daha mütəbər görərək oğlu şərəfini hər şeydən üstün tutub. O, Azərbaycanlılar arasında ən gənc avtoritet olaraq da tanınır. Alik Astaralı ilk dəfə 16 yaşında doğulduğu şəhərdə Astara rayon xalq məhkəməsinin hökmü ilə iki nəfəri bıçaqladığına görə həbs edilərək cəzasını az yaşlılara məxsus olan lagerdə çəkir. Qısa müddətli həbs həyatı olmasına baxmayaraq, o türmə qanunlarını, türmədə bir dustağın necə yaşamalı olduğunu, qara cəmaata necə yanaşmalı olduğunu az yaşlarından artıq dərk edirdi. Necə davranmalı olduğunu çox yaxşı bilir və buna əməl edirdi. O, hələ çox gənc olmasına baxmayaraq, bir çox yaşlının edə bilmədiklərini edərək, keçə bilmədiyi yerlərdən keçərək, gənclərə bir daha göstərib ki, bu aləmdə yaşın bir çox məsələlərdə rolu böyük olsa da, bu hər kəs üçün keçərli deyil. Etibarlı mənbələrdən əldə etdiyimiz xəbərə istinadən, Alik barəsində ölkə daxili və daha bir neçə ölkə ərazisində axtarış elan olunub. Ümumiyyətlə, lap əzəldən oğru əqidəsini yaşamaq istəyi, oğru dünyasının bütün qanunlarına heç bir zid hərəkət etmədən bu əqidəni, köhnə oğrulara xas şəkildə yaşatmış gənc avtoritet, gənc yaşlarından oğru dünyasına qaynayıb qarışsa da, onun maniyələri saysız və hesabsız olub. Bu əzab vəziyyətli yolda geri addım atmadan önə doğru addımlayır. Oğru yolu geçsə də, hələ ki taclanmayıb. Yunus Bakinski kimi oğruların etimadını doğrultmuş, ədalətsizliyə göz yummayan, əksinə, haqqı ədaləti düzgün şəkildə yaşayıb və yaşadan avtoritet, düzgünlüyün tərəfdarı olduğu üçün doğruya məxsus şəkildə qarşılanır. Alik Astaralının uşaqlığı da bu cür olub. Yaxınları deyil ki, o uşaqlıqdan qoçaq uşaq olub. Hələ balaca olanda idmanla məşğul olması inadkarlığı ilə xüsusi seçilirdi. Astarada demək olar ki, rayon cəmaatı hamı onu tanıyırdı. Avtoritet Azərbaycanda daha sonra Bakıda və beləliklə müxtəlif xarici ölkələrdə də tanınan biri olur. Alik Astaralı ötən il Türkiyədə idman zalında dostu tərəfindən başından silahla vurularaq öldürülən nüfuzlu avtoritetlərdən olan Ceyhun Beyləqaskinin də bacısı oğludur. Alik dayısının ölümündən sonra Türkiyə dövlətinə üz tutur. Bir müddət sonra isə kriminal dairələrdə verilən məlumatlarda adının çəkilməsi və cinayətkar qruplaşma yaratmasına görə Azərbaycan ərazisində haqqında axtarış elan olunur. Yaxınlarının dediyinə görə o heç bir oğlu arasında fərq qoymur. Və bu ideyanı köhnə qanuni oğullardan qaldığı kimi yaşayır.